məhz uşaqları mən Ginel Məmmədova Ə keçən dərsimizdə təkər mövzusunu keçmişdik. İndi isə təkərin tarixi mövzusunu keçirik. Əslində bunlar bir-biri ilə əlaqəlidir. Sadəcə video çox uzanmasın deyə mən də iki hissəyə böldüm. Gəlin birinci hekayəmizi oxuyaq. Tarix boyu insanlar daim yenəliyə can atmış, müxtəlif kəşflər, ixtiralar etmişlər. Elm və texnikanın inkişafı bir ixtiralarla bağlıdır. Bəşəriyyət tarixində ən böyük ixtiralardan biri təkərdir. Ətrafınıza diqqət yetirsəniz görərsiniz ki, bəzi çox maşın və cihazların əsas hissələri təkər formasındadır. Yalnız avtomobillər, qatarlar deyil, iri gəmilər, təyyarələr də təkər vasitəsi ilə hər hərəkətə gəlir. Çünki onların mexanizmində təkərlik hissələr var. Hər hansı saatı açıp baxsanız görərsiniz ki, onun da içərisində kiçik e, təkəriciklər var. Saatin əqrəbləri bu təkəriciklər vasitəsilə hərəkə, hərəkətə gəlir. Deməli, təkər ixtira olunmasa biz vaxtı da öyrənə bilməzdik. Lakin qədim insanlar təkəri ixtira edərkən ağıllarına belə gətirməzdilər ki, bu ixtira elmin və texnikanın inkişafına təkan verəcək. Onlar sadəcə ağır yükü bir yerdən başqaya aparmaq üçün dairəvi formada e, taxtalar kəsir və onlara e, dən araba təkəri düzəldir düzəldirdilər. Belə baxın burada da qədim insanların yaratdığı təkərlərin rəssimləri verilib. Əvvəl daşdan olub, sonra taxtadan olub, su Söv viasobet təkəri var və avtomobil təkəri veriliblər. Burada uşaqlar bəşəriyyət sözü bizə yad ola bilər. Yəni insanlıq, insanlar, bəşəriyyət bu mənada işlənir. Mexanizm maşın, aparat, cihazı hərəkətə gətirən hissədir. Aha. Bunları bildiksə, çalışmalara başlayaq. Təkər haqqında hansı mətn elmi mətndir? Cavabını əsaslandır. Uşaqlar, baxın, biz iki mətn oxuduq. Biri təkər, biri də təkərin tarixi. Biz yenə yadımıza salırıq ki, bədii mətn nədir? Elmi mətn nədir? Dəyəyimiz ki, uşaqlar, bədii mətnlər hamımızın sevə-sevə oxuduğu hekayə, roman, nağıl, əfsanələr, bunlar hamısı bədii əsərdir. Bədii əsərdə cansızlar da dil açıb danışa bilər. Biz hamımız bədii mətnləri sevə-sevə oxuyuruq, zövq alırıq, çox maraqlıdır. Hamı hər yaş insanlar bu yəni bədii mətnləri oxuya bilər. Amma elmi mətnlər bizə məlumat vermək üçün yazılır lar. Yəni buradan biz biliyi əldə edirik və hamı başa düşməyən elmi, yəni elmi mətnləri hamımız başa düşmürük. Məsələn, keçən dəfədə dedim, e, kimya aid bir elmi mətnini mən oxusan başa düşməyəcəm və yaxud da bir ədəbiyyatşünas e, gətirib e, versəniz bir fiziki elmi mətn, əlbəttə ki, o başa düşməyəcək. Yəni indi baxaq. Təkər haqqında iki mətn oxudum. 1-ci mətndə uşaqlar baxın, təkər burda dil açıb danışırdı. Başına gələn maraqlı əhvalatlar var idi. Biz onu sevə-sevə oxuduq. Demək, 1-ci mətnimiz olan Təkər bədii mətndir. Amma 2-ci hekayəmizdə, mətnimizdə uşaqlar görürsüz, təkərin tarixi haqqında bizə çoxlu bilik məlumat verdilər. Onun necə kəşf olunması haqqında və o yer o kəşf olmasaydı nələr baş verərdi və yaxud da necə kəşf elədilər? Yəni onun haqqında bizə məlumat verdiyi üçün, bilik verdiyi üçün bu olacaq elmi mətn Digər çalışmamızı oxuyuruq. Hansı mətndən təkər haqqında daha çox bildik? Əldə etdin. Əlbəttə ki, uşaqlar ikinci mətndən təkərin tarixindən daha çox ə, məlumat əldə etdik. Uşaqlar növbəti videonu da tezliklə paylaşacağam. Kanalıma abunə olmağı və videonu bəyənməyi unutmayın. Videoma çox baxış olsa da, videonu bəyənənlərin sayı çox azdır. Siz də videonu bəyənərək müəllimənizə dəstək ola bilərsiz. Hələlik